Deputat AG Naxçıvanlının qardaşı Yusif Naxçıvanski komaya düşüb. Bir müddət öncə onun səhhətində ciddi problemlər yaranıb və o kliniki ölüm keçirib. Həkimlərin müdaxiləsindən sonra onu həyatda saxlamaq mümkün olub. Hazırda Naxçıvanskinin Oğuzda ev şəraitində komada saxlanıldığı bildirilir. Qeyd edək ki, Yusif Naxçıvanski uzun illər Oğuz rayon icra hakimiyyəti başçısının müavini, İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri olub. Bu ilin iyununda təqaüdə göndərilib.